21 rayonunda yerleşen otellərdə monitorinq prosesi həyata keçirilir ki, biz bu prosesi avqust ayından etibarən başlamışıq. Bilirsiniz ki, Nazirlər Kabinetinin 8 avqust 287 saylı qərarında pandemiya dövründə otellərdən istifadəsindən bağlı qaydalar təsdiqlənmişdir və bu qaydalara uyğun olaraq da otellər öz işlərini təşkil edirlər. Təbii ki, bu 287 saylı qərarda demək olar ki, otel fəaliyyəti ilə bağlı olan bütün xidmətlər əhatəli şəkildə əks olunub və otel nümayəndələri bütün bu qaydalara uyğun şəkildə öz fəaliyyətlərini qururlar. Biz dövlət qurumu olaraq əsas vəzifəmiz ondan ibarətdir ki, pandemiya dövründə epidemioloji vəziyyətin idarə olunan səviyyədən kənara çıxmamasına nail olaq və bütün məqsədimiz ondan ibarətdir ki, insanlarımızın sağlamlığını qorunub saxlanması təmin olunsun və təbii ki, iqtisadiyyatın ən vacib qollarının biri olan turizmdə və eyni zamanda otel biznesində xeyli sayda insan çalışır. Onların da daimi olaraq iş fəaliyyətini təmin eləmək bizim də ən vacib məqsədlərimizdən biridir. Nə qədər ki, otellər bu qaydalara uyğun öz fəaliyyətlərini təşkil edəcəklər, düşünürük ki, həm insanlarımızda bu pandemiya ilə bağlı xəstələnmə halları, yoluxmasa hallarının sayı az olmuş olar və dolayısıyla da otellər öz fəaliyyətini daimi əsaslarla həyata keçirmiş olarlar ki, həmin məsələdə çalışan insanlar da iş yeri təminatına bağlı hər hansı bir problem yaranmaz. Yəni bu dövlətin ən vacib qarşıya qoyduğu məqsəddir və biz də çalışırıq ki, otellərə bu qaydalara uyğun fəaliyyətin təşkilində köməklik göstərək və onları daimi nəzarətdə saxlayaq ki, prosesdə hər hansı bir kənara çıxma baş verməsin. Bir xüsusilə bir faktor bildirim ki, biz avqust ayından etibarən dediyim kimi tədbir keçirir, amma mütəmadi qaydada bütün otellərdə monitorinqlərə cəlb edirik onları və onları təlimləndiririk, daha doğrusu təlimlərə cəlb edirik və təlimlərdə bütün məsul şəxslər, hər bir otel üzrə məsul şəxslər təyin olunub, həmin məsul şəxslər otellərdə epidemioloji vəziyyətin nəzarət olunmasına bağlı işlərə məsul şəxslərdir və onlarla mütəmadi qaydada təlimlər təşkil olunur, məlumatlandırma həyata keçirilir və bugün əminliklə demək olar ki, Azərbaycanda elə bir otel yoxdur ki, onlar təlimə cəlb olunmamış olsunlar və hər bir otel bu qaydalarla bağlı tam məlumatlıdır və sevindirici hal ondan ibarətdir ki, biz bu monitorinq proseslərində ciddi nöqsanlar da aşkarlıq çıxmır. Təbii ki, qaydaları pozan otellər cərbələnir, şəxslər cərbələnir, amma ümumilikdə demək olar ki, vəziyyət qənaət bəxşdir və otellər maksimum səviyyədə çalışırlar ki, qaydalara uyğun öz fəaliyyətlərini təşkil eləsinlər. Bizim üçün bu dönəmdə təbii ki, dedim ki, otellərin fəaliyyətinin təmin olması vacib əhəmiyyət kəsb edir. Xüsusilə də bilirsiniz, uzun müddət ölkədə qapalı rejim oldu və konkret olaraq ölkəyə giriş çıxışla bağlı məhdudiyyətlər mövcud oldu. Biz demək olar ki, xaricdən gələn turistləri itirmişdik. Tək Azərbaycan ya dünyanın hər yerində bu cürdür. Amma indiki mərhələdə daxili turizm imkanları yaranıb və insanlarımız regionlarımıza səfərlər edirlər və demək olar ki, dolluq da artıb otellərdə və xüsusən də qış turizmlə bağlı olan ərazilərdə insanların sayında artım müşahidə edirik və buna görə də müəyyən bir idarəetmə ilə bağlı orada dəyişikliklər həyata keçirilib ki, bəzən rezervasiyalar həyata keçirilsin, ümumiyyətlə bir çox xidmətlər yalnız oteldə qalan belə deyə rezervasiyası olan insanlara təklif olunsun. Çünki əks halda orada kütləvilik yaranır və bu kütləvilik halında risklər ortaya çıxır ki, bu risklər də gələcəkdə dediyim kimi epidemioloji vəziyyətə təsir göstərə bilər mənfi olaraq və ona görə də müəyyən qaydalar təsdiqlənib. İndiki mərhələdə Tufandağda və eyni zamanda Şahdağda müəyyən bir məhdudiyyətlər var. Təbii ki, həftə içi və həftə sonuna bağlı məhdudiyyətlər bir qədər fərqlənir, amma mən sizdən istifadə edərək, yəni bu fürsətdən istifadə edərək həm vətəndaşlarımıza da çağırış edirəm ki, yəni bütün verilən qərarlar insanlarımızın sağlamlığını qoruyub saxlamaq üçündür. Yəni burada hər hansı bir fərqli məqam yoxdur. Bu gün həm Qəbələ şəhərində, həm də Qusarda yerləşən qış turizm obyektlərində müəyyən məhdudiyyətlər var. Biz arzu edirik ki, bu məhdudiyyətlərin təbii ki, ömrü qısa olsun, mümkün qədər bu epidemioloji vəziyyət daha da sabitləşsin və pandemiya riski aradan qalxsın. Bu məsələlər davamlı olaraq nəzərdə saxlanılır və demək olar ki, hər gün, hər həftə bununla bağlı biz qiymətləndirmə olaraq qərarlar qəbul edirik. Ümumilikdə dediyim kimi, bugünə kimi 213 cərimə halı olub otellərdə. Bu 213 otel demək deyil, bəzi otellər bir neçə dəfə cərimələnib. Bugün indi olan adlarını çəkmək düşünmürəm, ehtiyac yoxdur. Amma ümumilikdə 213 cərimə halı olub və bu proses gündəlik olaraq davam edir. Bizim məqsədimiz heç də cərimələmək deyil. Bizim məqsədimiz ondan ibarətdir ki, otellər məsuliyyətlərini dərk etsinlər və qoyulmuş qaydalara uyğun olaraq öz işlərini tənzimləsinlər. Əgər hər hansı bir əlavə sualınız olarsa, o suallara cavablandırmağa hazır. Buyurun. Dəli Günəm. Mən bu cür bağlı sual edilmək istəyirəm.
Rabbim bir günah verir. Deyik, bu kamera üçün cavablandırılacaq bir mövzu deyil indiki məldə. Bilirsiniz ki, yəni bununla bağlı dövlət qurumları işləyirlər və hələ ki, hər hansı bir faktın təsdiqinlə bağlı məsələlər yoxdur. Təbii ki, adi dövlət qurumlarının bu məsələlər müzakirə olunur. Bir sıra məsələlər var ki, orada həmin yerdə öz həllini tapmalıdır indiki mərhələdə. Orada həm təhlükəsizlik məsələsi var, həm infrastrukturla bağlı məsələlər var, məskunlaşma məsələləri var. Bunlar hər biri strateji olaraq baxılır məsələlərə, kommunikasiya olunur, adi dövlət qurumları prosesdə iştirak edir və yəqin ki, bununla bağlı ilkin qərarlar qəbul olunacaq təqdirdə ictimaiyyətdə bununla bağlı ətraflı məlumat veriləcək. Amma bugün indiki mərhələdə bununla bağlı məlumat vermək hələ ki tezdir. Buyurun. Sabahat bölümünden bağlı bir olmuş ərazilərdə sabahat bölümünün inkişafı, potensialı zəngilmə səhvini danışanda normalda kəlbəcərdə istifadan danışan aldı ki, 300-dən artıq su, kulağı, su yerləri var. Bu proqram, nəsə bir proqram nəzərə tutulmu? O, orada fərq olmasın, sektorlar başlayıb mı? Və layihələr, turistik imkanlar, nəqlət dərəcə aşamasından sonra o bölgəyə regionlardan turist atımı gözlənir. Ümumən azad edilmiş torpaqların turizm potensialı zəngindir. O cümlədən sağlam turizmlə bağlı potensialı dəyərləndirilir, qiymətləndirilir. İlkin araşdırmalar aparılır, yəni ilkin qiymətləndirmələr aparılır bu istiqamətdə. Əlbəttə ki, bu kompleks yanaşmada həmən regiona tək sağlamlıq turizmi yox. Ümumən turizm məhsulları yaradılması, turizm marşrutlarının qurulması və s. klasterlərə bölünməsi, məsəl üçün, hər bir regionun ayrı-ayrılıqda turizm potensialının dəyərləndirilməsi və regionun ümumilikdə turizm potensialının dəyərləndirilməsindən gelir. Biz indi ilkin mərhələ deyək ki, bu işlər əlbəttə ki, görülür. Yəni, sağlamlıq turizmdən bağlı da araşdırmalar aparılır, digər növbə, agroturizmlə də, ekoturizmlə də bağlı, hikinglə bağlı, digər qış turizmi ilə bağlı, tədbirlər turizmi ilə bağlı, təbiət turizmi ilə bağlı. Sağlamlıq turizminə konkret gələndə əlbəttə ki, müəyyən klasterlər var ki, misal üçün, Kəlbəcər istiqamətində, Zəngilan istiqamətində, digər istiqamətlərdə ki, orada potensial var ki, bundan istifadə edilsin. Amma hələ ki, o dəyərləndirmə prosesində deyərəm, konkret olaraq harada nə olacaq gələcəkdə, onu demək biraz hələ ki tezdir. Əlbəttə ki, biz bunu hazırlayandan sonra ümumən turizm inkişaf konsepsiyası regionun hazır olandan sonra əlbəttə ki, orada da konkret olaraq göstərəcək ki, hansı regionda daha çox hansı turizmin deməli, inkişafına diqqət yetirilir. Həmən bu ayda ümumilikdə bildirildiyi kimi, yəni işğaldan azad olunmuş ərazilərlə bağlı turizmin, orada həmin turizmin inkişafı ilə bağlı strategiya sənədi işlənir, hazırlanır. Hazır ki, mən də o strategiya sənədi mərhələsindəyik. Amma təbii ki, burada strategiyanın bir sıra məqamlar var. Bayaq dedim ki, infrastruktur məsələləri var, turizm marşrutları məsələsi var, yerli bələdçilərin hazırlanması məsələsi var. Orada ümumilikdə işarələnmə sisteminin qoyulması, təhlükəsizlik məsələləri təbii ki, ətraflı qeyd olunur. Bələdçilərlə bağlı biz proqrama artıq başlamışıq. Bu bələdçilərlə bağlı proqram demək olar ki, həyata keçirildi ilkin mərhələsi 4 təlim keçirildi. 4 təlimdə müxtəlif Qarabağın müxtəlif istiqamətlərlə bağlı məsələlər müzakirə olundu. Burada həm onların mətbəxindən tutmuş, ayrı-ayrı spesifik rayonların turizm imkanlarına qədər müzakirələr aparıldı. Amma bu hələ ki başlanğıcdır. Hələ ki başlanğıcdır. Biz hesab edirik ki, bununla bağlı kifayət qədər işlər görülməlidir indən sonrakı mərhələdə. Çünki orada olan hər bir tarix abidənin öz-özlüyündə bir tarixi var. Onun öyrənilməsində çox ciddi ehtiyacı var. Və eyni zamanda turizm marşrutları hazır olduqca həmin marşrut istiqamətində ayrıca bələdçilərin işlərinin hazırlanmasına ehtiyac olacaq. Yalnız bələdçilər deyil, eyni zamanda turizm şirkətlərinin bununla bağlı təlimatlandırılması, məlumatlandırılması ki, onlar da həmin ərazilərdə turizm xidmətlərini təşkil edə bilsinlər. Yəni bu uzun müddətli bir strategiyadır. Bu gün mən hər kəsi anlayıram ki, Qarabağ işğaldan azad olunub, bu hamımızı sevindirir, amma orada həyatın bərpa olunması üçün, oraya həyatın yenidən geri qayıtması üçün müəyyən hazırlıq işlərinə, ciddi hazırlıq işlərinə ehtiyac var. Bu bir qədər zaman alacaq, amma mən əminəm ki, digər işlərimizdə olduğu kimi burada da kifayət qədər sürətli davam edəcək və çox yaxın gələcəkdə artıq
həm bələdçilərimiz olacaq orayla bağlı, həm turizm şirkətlərimiz olacaq ki, sırf həmin ərazilər turizm turistlərə aparsınlar və turizm infrastrukturu orada yaransın, canlansın. Biz başa düşürük ki, bəli, orada əsas iqtisadi zonalardan biri, iqtisadın əsas vacib sahələrindən biri məhz turizm olacaq. Bunun üçün də indidən bu işlə bağlı hazırlıqlar davam edir. Başqa? Təşəkkürlər, çox sağ olun. Əziyyət çəkdiniz də olsun. Prezidentin bir iş saatdir bir yerdir. Təşəkkür edirik.